Ötən gecə Göygöl rayonunda 6 nəfərin öldüyü ağır yol qəzası ilə bağlı bəzi məqamlar üzə çıxıb. Hadisə 1994-cü il təvəllüdlü Orxan Hümbətovun idarə etdiyi VAZ 2107 markalı avtomobil Hacıkənd-Göygöl yolundan Bakı-Qazax magistralına çıxarkən baş verib. Belə ki, Gəncə istiqamətində hərəkət edən minik avtomobil sürətli yola çıxarkən magistralda hərəkətdə olan DAF markalı tırın zərbəsinə tuş gəlib. Nəticədə minik avtomobilində olan 6 nəfərin hamısı vəfat edib. İlkin araştırmalar zamanı məlum olub ki, minik avtomobilini idarə edən Orxan Hümbətovun sürücülük vəsiqəsi olmayıb. O Gəncədəki özəl xəstəxanaların birində çalışırmış. O da məlum olub ki, hadisə nəticəsində öləm şəxslər Göygöl rayonunun Hacıkənd kəsəbəsi istiqamətində istirahətə gediblərmiş. Belə ki, sürücü Orxan Hümbətov Samux rayonunun Sərkər kənd sakini olub. O həyat yoldaşı Sonah Hümbətova, 3 yaşlı oğlu İbrahim, qohumları Bakı sakini Fidan Nəymətli, Gəncə sakini Aylin Yusifova və Qoramboy sakini Elsevər Şahməmmədovla birgə istirahətdən qaydarkən dəhşətli hadisə baş verib. Faktla bağlı araşdırmalar davam etdirilir.